Azərbaycan dilində xəbərlər proqramı Muammenin 20.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübərvadə. Gürcüstanda COVID qaydaları nə vaxt və hansı qaydada yüngülləşdiriləcək? Son 24 saat ərzində koronavirus ölkədə 25 nəfərin ölümünə səbəb oldu. 5000-ə qədər insanın testi zamanı 110 yeni yoluxma halı aşkar edildi. Xəstəliklər Nəzarət Mərkəzinin rəhbəri virusun yayılmasının getdikcə azaldığını, lakin bunun rahatlanmaq üçün bir səbəb olmadığını söyləyir. Amiran Qabrilizə vətəndaşları mümkün qədər tövsiyələri əməl etməyə çağırır. Bu barədə Koordinasiya Şurası növbəti iclasından sonra danışdı. Baş nazirin sədrliyi ilə keçirilən iclasda əsas məsələlərdən biri mövcud qaydaların mərhələli olaraq dayandırılması və yüngülləşdirilməsi idi. Səhiyyə və İqtisadiyyat Nazirliklərinə xüsusi bir plan hazırlanması tapşırılıb. Bir neçə gündən sonra qaydaların yüngülləşdirilməsi və ya ləğvinin hansı ardıcıllıqla başlayacağı dəqiqləşdiriləcək. Əmirən Qamqrəlidzənin sözlərinə görə tənzimləmələrin yüngülləşdirilməsi tədricən olacaq və qərarda qaydaların azaldılması epidemioloji vəziyyətə təsiri nəzərə alınacaq. Gürcüstan COVID-19 peyvənd almağa hazırdır. Səhiyyə Nazirinin müavininin sözlərinə görə peyvəndləmə prosesi 2021-ci ilin birinci rübündə başlamalıdır. Söhbət Pfizer peyvəndindən gedir. Lakin bu müddət ərzində ölkə digər şirkətlər tərəfindən yaradılan peyvəndləri də satın ala biləcək. Onların ölkədə həyata keçirilmə planının texniki hissəsi isə artıq tərtib edildi. Səhiyyə Nazirliyinin vəkilləri hökumət tərəfindən təsdiqlənəcək sənəd üzərində işləyir. Bugün dövlət məktəblərində təhsil prosesi başladı. Ölkənin 10 şəhərindən əlavə təlim prosesi məktəb məkanında başlayıb. Koronavirusun qarşısını almaq məqsədi ilə məktəblərə maskalar, təmassız termometrlər və dezinfeksiya edici məhlullar verildi. Tbilisi, Kutaisi, Rustavi, Tel Aviv, Zugdidi, Zestaponi, Qori, Poti, Marneuli və Qardabaniya gəlincə ikinci semestr bu 10 böyük şəhərdə uzaqdan davam edəcək. Böyük şəhərlərdə yaşayan yeni yetmələrin ikinci semestrin sonuna qədər siniflərə qayıtması isə epidemioloji vəziyyətdən asılı olacaq. Gürcüstanda təhsil prosesinin bərpası ilə yanaşı teleməktəbin dərsləri də efirə qayıtdı. Proses saat 9-dan etibarən başladı. Cədvəl və dərs qrafik əvvəlcədən məlumdur. Teleməktəbin dərslərinin mahiyyəti haqqında teleməktəbin baş direktoru vuruladı. Hakim komanda ilə müxalifət arasında danışıqların 5-ci raundunun tarixi hələ məlum deyil, lakin artıq bəllidir ki, yaz sessiyasının açılışından sonraki ilk həftədə əksəriyyət müxalifət üçün müxalifət mandatlarının ləğvi məsələsini müzakirə edəcək. Buna görə indi tərəflərin bir konsensus əldə etməsi üçün təxminən 2 həftə vaxtı var. Mümkün olmayan danışıqlar. Quruculuq strategiyasının lideri Vətəndaşlar Partiyası və Girçinin təklifindən imtina edir. Yorgi Vəşradze istənilən məsələn ümumi formatda müzakirəsini alqışlayır onun mövqəsinin. Argumentləri isə təklif müəllifləri üçün qeyri-aydındır. Alego Lisaşvili istisna etmir ki, səbəb kompromatlarla, şantajla bağlıdır. Gürcüstan və Türkiyə arasındakı strateji tərəfdaşlıq, bölgədəki son inkişaf edən hadisələr və iki strateji tərəfdaş arasında müxtəlif sahələrdə əlaqələrin daha da dərinləşməsi. Gürcüstan baş naziri ilə Türkiyə səfiri arasında görüşdə əsas müzakirə mövzuları bunlar idi. Məlumat administrasiya tərəfindən yayılır. Press relizə görə toplantıda pandemiya ilə mübarizədə əməkdaşlıq və Türkiyənin Gürcüstana köməyi vurğulandı. Baş nazirin sözlərinə görə pandemiyanı məğlub etmək yalnız ortaq səylər nəticəsində mümkündür və bu prosesdə dostların və tərəfdaşların dəstəyi böyük əhəmiyyət daşıyır. İspaniyaya görə ölkələr COVID-19 peyvəndinə aşısına bərabər şəkildə əl çatanlığa sahib olmalıdırlar. İspaniya Xarici İşlər Naziri David Zalqaliani ilə İspaniyanın təşəbbüsü ilə həmrəylik planından danışıb. David Zalqaliani Madriddə gözar səfərdədir. Nazirlər COVID pandemiya ilə yanaşı iki tərəfli münasibətlər məsələlərini də müzakirə etdilər. David Zalqaliani İspaniya Daxili İşlər Naziri ilə də görüşdü. Avtomobil yolları idarəsinə verilən məlumata görə Azbeki xaricində bütün digər yollarda hərəkət mümkündür. Milli Ətraf Mühit Agentliyinin qısa müddətli proqnoz şöbəsinin rəhbərinin sözlərinə görə günün ikinci yarısından etibarən Gürcüstanın əksər yerlərində qar şəklində yağıntı, havanın temperaturunun bütün ölkədə azalacağı gözlənilir. 20-23 yanvar tarixlərində gecə saatlarında şaxta daha da güclənəcək. Mikromaliyyə təşkilatına basqın etmək və girov götürmək ittihamı ilə həbs olunan Levan Zurabişvilinin vəkili onun hüquqlarının pozulmasından danışır. Maraqların müdafiəçisi hadisənin baş verdiyi günü xatırladı və diqqətli müttəmin tələblərinə yönəltdi.
Zurabişvilinin işi üzrə əsas məhkəmə iclası 25 yanvarda başlayacaq. Xatırladaq ki, Levan Zurabişvili 20 noyabrda Tbilisinin Seretel prospektində yerləşən Mikro Biznes Kapital MMC-nin binasına daxil olaraq 19 nəfəri girov götürdü və sosial məsələlərin həll olunmasını tələb etdi. COVID-19 ilə əlaqədar tədbiq olunan məhdudiyyətlərin pozulmasına dair bir gündə 1107 fakt aşkarlanıb. İnzibati xətalar məcəlləsinə müvafiq olaraq 121 fiziki şəxs cərimələnib. Onlar arasında yer dəyişməklə əlaqədar axşam saat 21:00-dan səhər saat 5-ədək tədbiq olunan məhdudiyyətləri pozanlar var. Həmçinin maska taxma qaydasının pozulması ilə əlaqədar 986 fiziki şəxs cərimələndi. Bu sizə bugünü çatdıracağım son xəbəridir. Sizinlə sabaha dək sağollaşıram. Sağ olun, salamat qalın.